Türkiyə-Rusiya birgə monitorinq mərkəzi yanvarın 30-undan fəaliyyətə başlayıb və artıq 5 gündür burada Rusiyalı və Türkiyəli hərbçilər Dağlıq Qarabağda vəziyyətə nəzarət edirlər, atəşkəsə və o cümlədən hərbi əməliyyatlara nəzarət edirlər. Buranın mühafizəsini isə Azərbaycan ordusunun hərbçiləri həyata keçirir. Mərkəzdə Türkiyəli və Rusiyalı hərbçilər bərabər sayda 60 nəfərlik heyətlə təmsil olunurlar. Onlar informasiyanı havadan pilotsuz uçuş aparatları vasitəsilə alırlar. Bura Türkiyə-Rusiya ortak monitoring mərkəzinin əsas iş otağıdır. Mənim sağımda Rusiya tərəfinin nümayəndələri işləyir. Siz onların fəaliyyətini kənardan da olsa izləyə bilirsiniz. Onlar isə artıq işğaldan azad olunmuş ərazilərdə baş verənləri uçuş aparatları ilə, pilotsuz uçuş aparatları ilə izləyirlər. Mənim solumda isə Türkiyə Cumhuriyyətinin hərbçiləridir. Onlar da yenə insansız hava pilotsuz uçuş aparatları ilə ərazini izləyirlər və orada baş verənləri monitoring edirlər. Мы находимся на совместном мониторинговом центре, где размещаются российские и турецкие военнослужащие. Burada Rusiyalı və Türkiyəli hərbiçilər Dağlıq Qarabağda atəşkəsə və hərbi hərəkətlərə nəzarət üzrə ümumi vəzifəni yerinə yetirirlər. Vəziyyətin monitoringi bütün sutka ərzində pilotsuz uçuş aparatları, o cümlədən Forpost və Orlan 10 pilotsuz uçuş aparatları kompleksləri tərəfindən aparılır. Atəşkəsin pozulması faktı qeydə alınmayıb. Mərkəzin Rusiya tərəfdən növbətçiləri, rabitə operatorları, tərcüməçilər və pilotsuz uçuş aparatı operatorlarından ibarətdir. Mərkəzin hərbiçiləri lazımi əmlak, hərbi texnika və texniki vasitələrlə təmin ediliblər. Perevodçikami, a takzı operatorin bespilotnoy aviatsiya. Kuruluş və görev əsasları Türkiyə Cumhuriyyəti və Rusiya Federasiyonu tərəfindən 30 Kasım 2020 tarihində imzalanan yönetmelik ilə belirlənən Türkiyə-Rusiya ortak mərkəzinin vazifesi Dağlıq Qarabağ bölgəsindəki tüm çatışmaları sonlandırmaq və ateşkəsi kontrol etməkdir. Bu vazifenin tahakkunu gerçekleştirmek için Türkiye-Rusya Ortak Merkezi ateşkes rejiminin ve tüm çatışmaların sonlandırmasının kontrolünü gerçekleştirmekte, ihlal edilen tüm eylemlerin kontrolüne ilişkin olarak verilerin toplanması, birleştirilmesi ve doğrulanmasını sağlamakta, gözlem yapmak, insansız hava araçlarını uçurtmak ve diğer kaynaklardan alınan verileri değerlendirmek suretiyle ateşkes ihlallerini kayda geçirmekte, diğer olaylara ilişkin şikayetleri, konuları ve sorunları inceleyerek ateşkes ihlallerini önlemeye yönelik tüm tedbirleri almaktadır. Monitoring mərkəzi adi hərbi şəhərciyi xatırladır. Burada hərbçilərin yaşaması, qidalanması, istirahət etməsi, ibadətlə, idmanla məşğul olması üçün hər cür şərait yaradılıb. Yaşayış, istirahət, idman otaqları hər iki tərəf üçün ayrıca nəzərdə tutulub. Türkiyə tərəfi üçün ayrılmış hissədə məscid, Rusiyalı hərbçilər üçün isə kilsə var. Yeri gəlmişkən, Rusiyalı hərbçilər arasında müsəlmanların olduğunu da öyrəndik. Onlar Türkiyəli hərbçilər üçün nəzərdə tutulmuş məsciddə ibadət edirlər. Türkiyəli hərbçilər arasında isə Hristiyan yoxdur. Tərəflər üçün yeməkxana müştərək olsa da, bərbərxana və dərzixana ayrıcadır. Bura monitoring mərkəzinin bərbərxanasıdır. Hazırda Türkiyə hərbçilərindən biri təraş olunur burada. Qeyd edim ki, onlara xidmət göstərən əskərlər azərbaycanlılardır. Ümumiyyətlə, monitoring mərkəzində İAŞ və eləcə də təhlükəsizliyə cavabdeh tərəf Azərbaycan tərəfidir. Bura isə indi operatorumuz sizə göstərəcək dərzi otağıdır və elə dərzi də azərbaycanlıdır. O da Türkiyəli və Rusiyalı hərbçilərə xidmət göstərir. Türkiyə-Rusiya birgə monitoring mərkəzi iki ölkənin müdafiə nazirlikləri arasında ötən ilin noyabrında imzalanmış memorandum əsasında yaradılıb.